Azərbaycanla daha bir ölkə arasında viza rejimi ləğv olunub. Söhbət Qətərdən gedir. İki ölkə arasında viza rejiminin ləğv olunması ilə bağlı sənədi Xarici İşlər Naziri Ceyhun Bayramov və Qətərin Xarici İşlər Naziri Şeyx Məhəmməd bin Əbdürrəhman Əl-Tani imzalayıb. Xatırladaq ki, bu ilin oktyabrın 11-də Belqradda keçirilən Qoşulmama Hərəkatının 60 illik yubileyi tədbiri çərçivəsində Xarici İşlər Naziri Ceyhun Bayramovun Serbiyalı həmkarı Nikola Selaković arasında keçirilən görüşdə də iki ölkə arasında viza rejiminin ləğv olunması haqqında saziş imzalanıb. Bu günləri tərəflər arasında imzalanmış vətəndaş pasport sahiblərinin viza tələblərindən azad edilməsinə dair imzalanmış sazişin çox böyük əhəmiyyətini qeyd etmək istərdik və hesab edirik ki, bu həm turist sayəsində ümumilikdə insanlarımız, vətəndaşlarımız arasında azad səfərlərin edilməsi, o cümlədən biznes, təhsil və digər sahələrdə də müsbət töhfəsini verəcəkdir.